Avropa çempionatının əhəmiyyəti paytaxta gələcək idman sevərlərə nümunəvi xidmət etmək məqsədi ilə metropoliten stansiyaları iyun ayı ərzində hər gün sərnişin daşıma fəaliyyəti göstərəcək. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin yaydığı məlumatda bildirilib. Qeyd olunub ki, beləliklə metro sərnişinləri və idman sevərlər ay ərzində metropolitendən rahat istifadə edə biləcəklər. Qeyd edək ki, Bakıda keçiriləcək futbol üzrə UEFA Avropa çempionatının final mərhələsinin oyunları ilə əlaqədar futbol azarkeşlərinin akreditdə olunmuş şəxslərin və şəhərimizin qonaqlarının marağını nəzərə alaraq maçlar başa çatandan sonra gecə saat 22:00-a qədər metropoliten sərnişin daşıma fəaliyyəti göstərəcək. Avropa çempionatına akreditdə olunmuş şəxslər Bakı metropolitenindən gediş haqqı ödəmədən və müvafiq vəsqəni təqdim edərək istifadə edə biləcəklər.